Gürcüstanın yeni prezidentinin inaqurasiya mərasimi dekabrın 16-sında keçiriləcək. Bu barədə Gürcüstan parlamentinin deputatı Ruslan Hacıyev Real TV-yə açıqlamasında bildirdi. İkinci turda Gürcü Arzusu Partiyasının dəstəklədiyi müstəqil namizə qalib gəldi. Gözlənilən kimi idi. Xalqın etimadını doğrultdu. Taxta çıxdı. Əlbəttə salın özünün gününü prezident seçdi. Və bu müxalifət tərəfindən təbii ki, məğlub olduqları qəbul olunub. Sadəcə olaraq bu aksiyaların keçirilməsi, bunların fırfıra yeni öbəsiz provokasiyalardır. Bunların bir araları var, xaricdə yaşayır, Saakaşvili adında. İnsan xalqdan müraciət edir, yanlış yenə fikirlər söylüyür. Heç bir dedikləri təsdiqini tapmır müxalifətin, sadəcə olan provokasiyalardır. Ona görə də biz heç bir burada narahatçılıq duymuruq, görmürük. Bu, inşallah prezident Ali İşbəsindən sonra da Rüstəm Ağzayla başlayacaq. Birinci dəfə xanım prezident Gürcüstanın çox önəmlidir bizim üçün. Qeyd edək ki, Gürcüstanda keçirilən prezident seçkilərində seçki dairələrinin əksəriyyətində hakim Gürcü Arzusu Demokrat Gürcüstan Partiyasının dəstəklədiyi Salome Zurabişvili qalib gəlib.